Hələ də dünyada deportasiyadan əziyyət çəkən insanlar var. Azərbaycan xalqı da məcburi olaraq öz yurtlarından köçürülüb. Bu fikirləri azərbaycanlıların timsalında dünyada deportasiya problemi, mövcud vəziyyət və çağırışlar mövzusunda keçirilən tədbirdə politoloq Zaur Məmmədov deyib. Vurğulayıb ki, üçtərəfli bəyanatın imzalanmasına baxmayaraq, Ermənistan hələ də Azərbaycana qarşı ərazi iddiaları irəli sürür. Konfransa onlayn şəkildə qatılan İsrailli ekspert Mikhail Finkel isə deportasiya ilə bağlı hüquqi məsələlərə toxunub, bu insanlıq əleyhinə cinayət faktı ilə bağlı daşınan məsuliyyətə dair məlumat verib. Tədbirdə həmçinin özləri və yaxınları deportasiya ilə üzləşən şəxslərin hekayələri dinlənilib. Hazırda Ermənistanın Qarabağa iddiasının hələ də davam etdiyi bir zamanda dünya birliyi başa düşməlidir ki, onlardan fərqli olaraq Azərbaycan tərəfi sülh istəyir. Baxmayaraq ki, Azərbaycanlılar vaxtı ikən bir neçə dəfə Ermənistandan qovulmuşlar, deportasiya olmuşlar. Baxmayaraq ki, Ermənistanda olan toponimlər, yer adları, şəhər kənd adlarının adı bilərəkdən dəyişdirilmişdi və bizə qarşı orada həm soyqırım, həm də deportasiya edilmişdi. Bu istiqamətdə əlbəttə ki, informasiya siyasəti, təbliğat və maarifləndirmə davam etməlidir. Dünya başa düşməlidir ki, əsl həqiqət nədən ibarətdir.